Xəzər TV-yə yeni rəhbər təyin olunan xalq artisti Murad Dadaşov kanalın efir siyasətində bir sıra dəyişikliklər etməyə qərar verib. O, Xəzər TV-nin daim qonaqları olan Şəbnəm Tovuzlu, Manaf Ağayev, Mətanət Əsədova, Damla kimi müğənnilərin ekrana çıxmasına qadağa qoyub. Ölkə TV-nin məlumatına görə, şov biznesin daha üç tanınmış siması bu qadağaya tuş gəlib. Bunlar Pərviz Bülbülə, Türkan Vəlizadə və Vasif Əzimovdur.